Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Ermənistan mediası Xankəndində mülki erməniləri Laçın postuna gətirəcək avtobuslarla bağlı daha bir iddia irəli sürüb. Oxu24.com bildirir ki, bu avtobusların əslində erməniləri Qarabağdan çıxarmaq üçün hazırlandığı deyilir. Bu ilk baxışdan məzara proqramı kimi görünsə də elə deyil, insanların həyatını, taleyini düşünmədən məqsəd yönlü şəkildə həyata keçirilən plandır. Və bəlkə də bu yer dəyişmə yaxud başqa bir proqramdır. Artsaq rəhbərliyi öz yaxınlarını bu avtobuslara dolduracaq və Qarabağı tərk edəcəklər. Qeyd edək ki, separatçılar bir qrup erməni Laçın postuna gətirməyə hazırlaşır. Aksiyanın məqsədinin Laçın postunun açılmasına nail olmaq olduğu haqda məlumatlar var. Lakin Ermənistan mediasında məqsədin başqa olduğunu və ya bu aksiyanın baş tutmayacağını dair fikirlər irəli sürülür.